Hazret Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "Həqiqi müsəlman digər müsəlmanların onun dilindən və əlindən ziyan görmədikləri kimsədir. Həqiqi muhacir də Allahın qadağalarını tərk edəndir." Peyğəmbərlərə aid xüsusiyyətlərdən biri də əmanət, yəni əminlikdir, etibarlılıqdır. Əmin kəlməsi imanla eyni köklüdür. Mömin inanan və əminlik təlqin edən insan deməkdir. Peyğəmbərlər Müəmmənin zirvəsində olduqları kimi, etibarlı olmaqda, əminlik təlqin etməkdə də onların təyi bərabəri yoxdur. Hər sahədə özümüzə nümunə götürdüyümüz peyğəmbərlərin bu xüsusiyyətlərini hər bir müsəlman öz həyatına əks etdirməlidir. Bir müsəlman elə bir etibar və əminlik sərgiləməlidir ki, gərək insanlar onu gördüyü zaman sevinsinlər, fərah hiss keçirsinlər. Biz Əminlik və etibarlılıqda ən zirvədə olan bir peyğəmbərin ümmətiyik. Etibarlılıq məsələsində o elə bir nümunə sərgiləmişdi ki, nəinki inananlar, hətta azğın düşmənləri də ona etibar edir. Onun əminliyindən danışırdılar. Peyğəmbərimizə sallallahu əleyhi və səlləmə hələ peyğəmbərlik verilmədən əvvəl də cəmiyyətdə etibarlı biri kimi tanınır və el-Əmin ləqəbi ilə çağırılırdı. Öz vətənindən didərgin salan Hicret etməsinə səbəb olan amansız düşmənlərin əmanətlərini geri vermək üçün Hz. Əlini Əleyhissəlamı vəzifələndirməsi də onun etibarlılıqda zirvə olduğunu göstərən amillərdən biridir. Özünə aid olmayan mal dövləti özününküləşdirmək üçün hər cür yola müraciət edilən kapitalizm dövrümüzdə bu anlayışa necə də ehtiyac var. Dəyərli izləyicilər, əmanətə riayət etmək əmin olmanın ən əsas meyarlarından biridir. Bunun əksi olan xəyanət etmək də İslam nöqteyi-nəzərindən ikiüzlülük, münafıqlıq kimi qəbul edilmişdir. Əmanətə riayət etmək nə qədər əhəmiyyətlidirsə, xəyanət etməmək də o dərəcədə əhəmiylidir və bunlar bir-biri ilə tərs mütənasibdirlər. Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləmin bir hədisində buyurduğu kimi: "Müəmin insanların öz canlarını və mallarını ona əmanət etdikləri kimsədir." Deməli Nəmin qardaşlarımızın malı və canı hər birimizə əmanətdir. Bu dinimizin bir əmridir. Əziz qardaş və bacılarımız, özünə istədiyimizi digər müsəlmanlara da istəmədikcə müsəlmançılığımız tam sayılmaz. Bunun gerçekleşməsi üçün dilimizin və əlimizin yol verəcəyi pisliklərdən müsəlmanlar, hətta bütün insanlar salamat olmalıdırlar. Rasulullah sallallahu alayhi ve sellem bir gün sahəbesinə 3 dəfə təkrarlayaraq belə dedi: "Ən xeyrliniz və ən şərlinizin kim olduğunu sizə xəbər verim mi?" Sahabələr: "Xəbər verin ya Rasulullah" dedilər. Rasulullah sallallahu alayhi və sallam da: "Ən xeyrliniz o kəsdir ki, insanlar ondan xeyir gözləyir və bir zərər gəlməyəcəyinə arxayın olurlar. Ən şərliniz isə o kəsdir ki, insanlar nə ondan xeyir gözləyir Ne də bir zərər gəlməyəcəyinə əmin olurlar, buyurdu. Sadalanan hədislərdə qeyd olunanları həyatımıza əks ettirən şəxs artıq bütün dinə əməl etmiş sayılır. Dili və əli ilə müsəlmanlara zərər vurmayan, onların mallarını və canlarını qoruyaraq etibarını qazanan, haqqı olmayan malə əl uzatmayan, həmçinin Allahın qoyduğu qadağalardan çəkinən və ona itaat etmək üçün öz nəfsi ilə mücadilə aparan insana Dini, dünyəvi, aşkar, gizli, xeyirxah əməllər etmək çətin gəlməz. Eyni şəkildə pis əməl və vərdişlərdən də rahatlıqla uzaqlaşar. İslamın ləzzətini alır. Xülasə, imanın göstəricilərindən ən əsası insanlar arasında etibarlı olmaq, etimad edilən biri olmaqdır. İmanımız əminliyimiz qədərdir.